Çakkətdə Taryel bəyin evinin qabağında ərik bitib. Üstündə də var. Gəlib nübar eləyə bilərsiniz. Bir dənəsini yeyirsən elə bil 2 kilo ərik yemiş olursan. O qədər ləzzətlidir. Bunun birini yeyəndə elə bil 1 kilo aranın əriyini yeyirsən. Yəni gəlib nübar eləyə bilərsiniz. Bu da Taryel bəyin evi. Bu da məhləsində o belə bitib. Bir dənə ərik ağacı.